ailəlikcə gələcək bu günləri hamı bizim bağa. Gedim qonaqlarımızı yavaş-yavaş qarşılayım. Ay, Əmir, sən maşını tapşırdım. Xoş gəlmisən. O nədir elə? Gələn dəfə bu bir günləri bir gözəl bir xankabab eləmək istəyirəm. Gözüm sən oğlum, canım sən oğlum. Bəs Əmir onun üçün də hazırlansın, Əmir də yesin. Ay, Tacı, mən bir evləndirmirsin Şahmalını, yoxsa hələ fikri yoxdur? Görək Allah qoysa. Ad günün, şad günün, mübarəkdir, mübarək. Bu gözəl şad günün, mübarəkdir, mübarək. Ay, maşallah. Ay, valedis. Ay, maşallah. Yaman səs küylü qonaqlar. İstidən, bitər oldu. Sizdən getmirəm, ha. Hara getmirsən? Siz kömək eləməyəcəksiniz? Yox. Yeməyə kömək eləyərəm, İbor. Yaxşı ki varımsan, sən mənim canımsan. Məni sev, bəsimdir, sev məni, bəsimdir. Hər dəfə gələndə, bax, bu Aytəkin var, ha. Həmşi sən işlədir. Bak, görürsən, bayı da dedik ki, ged alça yığı gətir. Biz alça yığanıq, adam qonaq işlədər ümumiyyətlə. Gəndə xanım, heç qızınız özünüzə oxşamayıb. Sizin bağın açarını bugün sənə verim, ey könül. Verin, verin, inanın ki, təmizləyirəm. Elə gözəl təmizləyərəm, elə gözəl təmizləyərəm. Gəlməsin də gəlməsin, bir daha geri gəlməsin. Gitsin yüzünü də şeytan görsün, nə ölümə, nə dirimə gəlməsin. Ay, maşallah. Tacir həqiqətən məktəbdir, yəni Tacirin ifası məktəb olur. Mənə bircə kəlmənlə can söyləsəydin, o bircə kəlmələ min can verərdim. Ömür olan efirdə imkan vermir, Ömür danışa. Demal, de görmək, sən o toyğuna daş atanlara necə cavab verirsən? Daş atan qayıdır özünə tərəfdə. Atamın oxuyanda mikrofonun tutuşlarına baxıram, yəni hərəkətlərinə baxıram. Yəni uşaqlıqdan, gözüm açandan nə görürəm, onu götürməyə çalışıram. Düşəndə türrəy dilbər xəyalə axşamlar, məhəbbət əhli düşərmin bəlayə axşamlar. Verilişlərdə oxumağa üstünlük verirəm, danışmaqla çox aramı yoxdur. Tacir mənim, nəsə kebab elə bir yanı bağ. Şahmalı, gəl bu açarı sənə təqdim edeyim. Bir həftə. Dostları çağırırsan, istirahat edirsən. Nə yaxşı, ki olmasa bir dənə xarab olmamış gülümüz var. Bizim bu bağban bağa baxmır da. Gənə heç olmasa yaxşı ki, hərdən elə qonaqlar gəlir ki, su verdirə bilirik. Bağdakı güllərə, ağaçları əhəkləndirə bilirik. Amma bizim bu bağın bağmanı heç işlə məşğul deyil. Amma bugünkü qonaqlarımız var, hamısı Qarabağlıdır, gələcək qonaqlarımız. Görək bugünləri bizim bu bağda nə iş görəcəklər? Heç olmasa, deyirik, bir işin qulpundan tutacaqlar, yoxsa yox. Görək bir işlə məşğul olacaqlar, yoxsa yox. Mən gedim, deyəsən, ailəlikcə gələcək bu günləri hamı bizim bağa. Gedim, qonaqlarımızı yavaş-yavaş qarşılayım. O güllərə gərək özüm baxım, özüm. Qapını açım, qapını. Yəqin maşınla gəlir, kimdirsə. Mən maşın gözləyirəm. Ay, Tacir, mənə xoş gəlmişsiniz, necəsiniz? Maşına xarab edir. Ona görə böyük qapını açdım ki, siz maşından gələcəksiniz. Yox, maşınız burada yolda xarab oldu. Bunu da əlimdən oradan bura gətmişim. Ay, Əmir, sən xoş gəlmişsən ikinci dəfə. Şahmal, xoş gəlmişsən. Sən ilk dəfədə bizim qonaqsınız. O nədir elə? Gələn dəfə. Bu, bir günləri bir gözəl bir xankabab eləmək istəyirik. Ay, nə qəşəkdir. Qazırasmışam ki, ətləri hazır. İndi burada qalanı özümüz eləyəcəyik Allah. İndi sizin maşınınız sınıb qalıb orada. Ev yoxdur, tapşıdım, indi uşaqlara gəlib aparacaqlar, ayrı yolumuz yox. Aha, onda xoş gəlmişsiniz. Mən sizi göndərim İFA-ya, çünki bilirəm ki, sizin Şahmalı ilə gözəl bir duetiniz var.
çatana kimi de bir biz içsən çay içmeye. Çay gecdik, biraz da gecikmişsiniz. Maşın orada sınıb, qalıb. Ama xayiş edin sonra ifa biten kimi bu kebabı hazır edin ki, qonaqlar gələcək. Hə? Gəl, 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 gəl. Siz gedin, mən qalın. Heç bacardığım iş deyil ki, deyim Tacir müəllimgilə gələnə qədər mən nəsə eləyərəm. Onu bilirəm ki, heç bacarmıram bu kebab işini. Ama kebab, bilmirəm, şiş deyiləcək, yoxsa setkada. Çünki burada setkada var. Hansı məsləhət olarsa orada da eləyər. Mən bilmirəm, bacarmadığım iş barəsində də danışa bilmərəm. Ömür, gəl sən hazırla, gəl, gəl görüm, gəl. Deyirəm ki, Tacir müəllim, heç bacardığım iş olmadığı üçün. Heç fikir də bildirə bilmirəm. Şam olsa bacarırsan. Qadın işi deyil axı, o kişi işi. Hə, də deyirəm. Sən bacarırsan, yoxsa yox. Hə, buna bax. Bəs ömür onun üçün də hazırlansın, ömür də yesin. Hələ, başlayaq hazırlanma. Setkada eləyirsiniz, yoxsa şişdə? Setkada yaxşıdır. Hə, onda başlayaq elə bir halda. Birazdan qonaqlarımız da gələcək, Tacir müəllim. Bu günləri bollayacaq, əşək söhbət, musiqi, Şahmalının da maşallah yenilikləri çoxdur, hə? Özdə dayanmırsan ha Şahmalı, işləyirsən. Tacir müəllimə məsələdir. Mən sizə gələndə Şahmalı bu qədər belə fəal deyildin. Amma son vaxtlar diqqət edirəm, maşallah tez-tez mahnılar ərsəyə gətirirsən, oxuyursan, tədbirlərdə tez-tez görürəm Tacir müəllim. İndi deyəsiniz, sizi çağıranda Şahmalı ilə bir yerdə çağırırlar el şənliklərinə, efirlərə, hə? Yararlanmaq lazımdır, Şahmalı düz eləyirsən. Şahmalı ömrün neçə yaşı var? Dünən 3 yaş tamam oldu. 28 mayda ömrün ad günüdür. Nə gözəl gündə, Respublika günündə dünyaya göz açıb, hə? Ömür, sən nə yaxşı belə gündə dünyaya göz açmışsan? 27-si mənəm, 28-si. Aha, 27-si sənin ad günün. Onunla qalaq günündə mənim açım oldu. Çox yaxşı bir gündə bizim qonağımızsınız əslində, ad günlər ərəfəsində. Təbrik eləyirəm səni də, ömrü də. Şahmalı, sənin neçə yaşın var? Mənim 24. Ay, Tacı mən, bir evləndirmirsiniz Şahmalını, yoxsa hələ fikri yoxdur? Görək Allah qoysa bu yaxınlarda. Fikir var, yoxsa yox? Məsləhət var, ev fikir hələ keçib də hələ biraz üstündən. Bəs elçi getmişsiniz arasa? Yoxsa elə... Orasındadır da. Mən inanmıram, Şahmalı gərək özü sevsin, özü seçsin, yoxsa mümkün deyil. Bu közümüzdə hazır olsun, işə yaya. Köz demək olar ki, hazırdır məllim. Mən də ona qədər bunu tuzluyum, bir yaxşı. Tacir müəllimdən ən son Moskvada görüşmüşdük. Səhv eləmirəmsə, yenə hazırlaşırsınız getməyə. İnşallah ayın axırında. Hə, inşallah. Bir-iki gündən sonra gedəcək. Mən də gəlirəm Moskvaya. İnşallah, inşallah. Gözüm üstə yerim var. Aha, deyirəm elə gedənə qədər bəlkə bu Şahmalıya bir xeyir iş eləyəsiz. Amma mən sən evləndirəcəmi bu günləri? Xeyri yoxdur. 24 yaşın tamam oldu da, hə, 2 gün öncə. Tacir müəllim, sizin də ad gününü səhv etmirəmsə bu ərəfələrdə. 27-si bundan gündür, 28-i bunun. Ay, maşallah, bu günləri bizim bağda, Tacir müəllimində, Şahmalının da, ömrün də elə hamının ad gününü qeyd edirik, hə? Belə deyərdik. Hə, mən ümumiyyətcə, yəni bu illəri ancaq sinif yollaşlarımı çağırdım. Bir yerdə qeyd etdik. Qeyd etdik bir yerdə. Ay, nə gözəl, 100 yaşayın, Allah can sağlığı versin sizə, həmişə sənətdə olasın. Sinif rəhbərimizdə başda olmağına, Şəhra müəllimənə öpürəm. Nə maraqlı, nə maraqlı görüş eləmişsiniz. Çox gözəl. Elə gözəldir ki, quranıq adamla bir anda qayıdırsan məktəb illərində. Deyirəm, bəlkə bir eşə bir mangalın yanında bir ifa səsləndirəsiniz, Tacir mənim, canlı-canlı, hə? Sən dünyaya gələn gündür, gələn gündür, evimizdə toy düyündür, toy düyündür. Sən dünyaya gələn gündür, gələn gündür, evimizdə toy düyündür, toy düyündür. Gülürüzə arzu dilək, arzu dilək. Ömür ad günün mübarək, mübarək. Gülürüzə arzu dilək, arzu dilək. Ömür ad günün mübarək, mübarək. Ad günün, şad günün mübarəkdir, mübarək. Bu gözə şad günün mübarəkdir, mübarək. Ay, maşallah. Ay, valədiniz. Ay, maşallah, mən gedim, qonaqlarımız var, gələn, onları qarşılayım, sizi də tamaşaçılarla baş-başa buraxıram. İnşallah, inşallah, siz gedin, biz öz işimizi görəcəyik burada.
İnşallah ki qoçaq qonaqlar olarıq, gələn qonaqlarım. Yaman səsküylü qonaqlar. İstidən bitər olduq. Oo, xoş gəlmisin. Zeyma, sən elə istidə gəlmisən ki bizim bağa, hələ o Fatma'dakinə könül xoş gəlmisən. Xoş gördük. Necəsiz, nə var, nə? Gəl sən bir qucaqlayım. Çoxdan da gəlmədim, iyi boş. Yaxşı ki, iyi boşla gəlmisən. Necəsiz, nə var, nə yox? Deyirəm ki, yadında da isti. Necə idi, o üzə Zeyma belə gəlmişdi. Çoxdan da görmürdük sizi. Xoş gəlmişsiniz. Bizim bu bağımızda ilksiz. Gör necədir, xoşuna gəlirsə yayda qal burada. Hə, olar. Mənim üçün problem gələrəm bura. Hə, dənizə yaxındır. Dənizə gedərik. İnşallah. Nə yaxşı. Zeyma, boşuna səni göndərim. Qəşəb oynar işlərimiz var. Yenə. Salat hazırlayacaq. Amma bir halda ki alça vaxtıdır. Hə, var. Soslu şey. Hə, var. Gedim qəşəb bir alça toplayın. Sonra Zeyma ilə qəşəb bir salat eləyəcək. Könül, sən get İfaya. Aha, bir bağımızla da tanış olaq. Hə, yavaş yavaş. Çox mən şaşır. Sizlə getmirəm ha. Hara getmirsən? Siz alçalı... kömək eləməyəcəksiniz? Yox. Yeməyə kömək eləyərəm İbo. Yeməyə kömək eləyərəm. Məsələn qəşəb bu çay hazırlayacağam. Gələrsən içərsən. Olar, olar. Biz gedib işləyək gəlmək. Nə yaxşı belə qulluqları oğlum var. Evdə, özü baş... artıq son günlərdir ki, evdə tək qalır bu. Özü? Hə, qızım hazırlıqda olur, mən işdə olurum, atası işdə olur, ona görə artıq uyğaşıb işləməyə. Yemək hazırlıysan bu? Ha, belə arada olur da, piz verirəm özümə. Yox. Ya, hazır kartlarım. Sən nə hazır atmışdın orada bizim verilişdə anana? Pomidor yumurta. Pomidorumuz da var, yumurtamız da. Yenə? Aa, yox, yox. Yaxşı, onda siz keçin bana. Sağ olun, gedək, gedək işləyək, gəl. Canımsa yanımdan
gələndə bax bu Aytəkin var ha. Yo, özüm bilirəm, özüm bilirəm. Həmişə sən işlədir. Bax görürsən, vay da dedi ki, get alça yığ gətir. Biz alça yığanıq. Adam qonağı işlədər ümumiyyətlə. Sən hansı mahnı yadıma düşdü? Hansı? Deyən deyim. Bağban oldum bar ucundan, alma heyvan ar ucundan, al asker tək yar ucundan, batıbdır yasa tellərin, sənin o qara tellərin, sənin o qara tellərin, o telli telli tellərin, yel vura əsə tellərin. Bəsdir də, çox olmadı. Hə? Bəsdir də, Aytəkinə deyərik ki, bəsdir də. Gördüm ki, üçün dəfə bilinçikləri hazırlaya bilmədin. Yaxşı ki, anan oradaydı. Adı necəydi? Qənirə. Qənirə xanım, sizi salamlayırıq burada. Hazırladığınız bütün yeməklər çox dadlıydı. Heç qızınız özünüzə oxşamayıb. İndi babam yoxdur təkə. Həyatı qursun. Aytəkin imkan vermir ikinci verilişdir. Yuxa salatı mən belə başa düşdüm ki, hazırlayacaqlar. Bəli, bəli. Yuxa salatı. Aha, gəl başda hazırlayaq. Zima da birazdan gələr, qoşurlar bizə. Bu bir növ paytaxt salatının içinə əlavə olunan, bəli. Aha, ərzaqlardır. Kökdür, göyərtidir, yumurtadır, yumurta, kartofdur. Aha, toyuq ətidir. Bəli. Hazırla görüm əlin qaşıqdır yoxsa yox. Verilişdən sonra bir öz-özünə demədin mi ki, ay könül, 30 yaşında qızam. Yaşında deyirəm, qızım. Gərək bir yemək hazırlayım, bir bacarığım olsun. Yox, dedim ki, öyrənmək lazımdır. Bir də gördüm, bax, bugün necə? Elə də başqa bax, Qənirə xanım yoxdur. Sən özün hazırlamalısan. Bəli. Əslində, yaxşı maraqlı fikirdir, tez bazar. Bugün də könül çalışıb ki, özü vəziyyətdən qəşəkcə çıxsın. Ümumiyyətlə, insan bacarmadığı iş yoxdur. Gərək cəhd eləyəsən. Bacı, sən bu yaşına qədər iş görmürsən. Mən keçən verilişdə də dedim ki, təmizliyi çox sevirəm. Nə gözəl, mənə də bu günə elə adamlar. Sizin bağın açarını bugün sənə verim, ey könül. Verin, verin, inanın ki, təmizliyəm. Elə gözəl təmizliyərəm, elə gözəl təmizliyərəm. Mən bu bağın açarını sənə verəcəm. Gələn həftə gələnə qədər xahiş edəm bu bağı tərtəmiz eləyirsən buradan. Baş üstə. Biz gedəndən sonra qabları yuyursan, bağı təmizləyirsən. Elə mən səhər-səhər salamlaşanda baxdım ki, qəşəy həyətdə qızıl güllər var, hamısı solub. Çünki bağban yaxşı baxmır axı güllərə. Arada gülləri bir sulamaq lazımdır, əziz bağbanımız. Bir həftəyə sən o gülləri dirilt. Dediyim kimi, səliqəyə salaram. Oho. Silərəm, təmizləyərəm. Yəni, yorulmuram həqiqətən. Bu nə güzdür. Çox sevirəm təmizləyi. Mən bu qızın ya çoxdan çağırmadım. Həqiqətən, yox, mən təmizləyi həqiqətən çox sevirəm, Aytəkin xanım. Bəlkə bunu dəyişəsən, ay, könül. Aha. Bir dənə mənə bu yemək işi deməyələrdə, o da... Gəl, yaxşı, sən oxumaq işi tapışırım. Biraz ifa elə. Bəli, canlı-canlı. Nə istəyirsən, səhər-səhər. Əhval ruhiyyəli. Gəl, ələlə, tutub gedək. Gedək biz olmayan yerə, hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Gəl, ələlə, tutub gedək, gedək biz olmayan yerə, hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Gedək biz olmayan yerə, bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Dəniz var, bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Gedək biz olmayan yerə, gedək biz olmayan yerə. Qızım artıq şikayət edir ki, dəniz olmayan yerə gedək, bilir ki, burada dəniz var. Bəli. Özü söz verdin ki, bugünləri işləri öz öhdənə götürürsən. Deyəsən, bacardın ha. Qəhrə xanım, görürsünüz, evdə işlədərsiniz.
Biz de daha alça koymadık qala. Gel, gel. Gel, gəlin, gəlin yanıma. Ora keçək. Hə. Vallahi Zeymo, mən bilirəm ki, yaxşı bacarıqlıdır. Heç sual da vermirəm. Ay İbrahim, deyirəm bəlkə pomidor yumurta hazırladıq bu gün. Yo, bugün nə istəyirsən? Bax bu gün ürəyin nə istəyir? Sənə salat eləyirik. Kebab hazırlayırıq. Nə istəyirsən? Məncə siz eləyin biz yeyək. Bilir də kimlə gəlirsə verilişə bu qız. Ya Zirima necəsən? Necədir vəziyyət? Yaxşı, yaxşı şükür, yaxşı. Yəqin bu aralar biraz istirahət eləyərsən. İnşallah. Yoxsa? Yox, əslində istirahətə necə vaxt yoxdur? Yəqin ki avqust ayında istirahət eləyərəm. İnşallah. Çünki kliplər, mahnılar, yeni mahnılarımız var. Onları ərsəyə gətirməliyik. Ona da zaman lazımdır. Zamandan da səmərəli istifadə edirik. Çatdıra bilirsən? Yəni çox şükür. Qaçaqovla deyəsən. Deyəsən evin işlərini də sənə tapşırıb hə artıq. Ya, Allah rəhmət eləsin. Nənəm getdikdən sonra bacım hazırlıqda olur. Atım işdə olur, mamam dişdə olur. Yəni biraz öyrəşirəm özümə, yəni özümə baxmağa. Tü. İbrahim, sənin neçə yaşın var? Mənim 12. 12 yaşın. Neçənci sinifdəsən artıq? 6. 7-ci sinifə keçəcəksən. İnşallah. Maşallah. Deyirəm vaxt zaman elə gəlir gedir ki. Özdə hazırca. Ay, bu deyirəm bəlkə səbir canlı oxudun burada bir türk mahnısı oxuyasan, hə? Birazdan bunlar imkan verməyəcək. Sənə bir şərait yaradım. Çünki bilirəm ki İbrahimin çox qəşəng səsi var. Nə istəyirsən? İstər gəlsin, istər gəlməsin. İstər sevsin, istər sevməsin. Mən bu aşqdan ümid kəssəm, ölsəm məzarımə gəlməsin. Mən bu aşqdan ümidi kəssəm, ölsəm məzarımə gəlməsin. Gəlməsin, nə gəlməsin. Bir daha geri gəlməsin. Gitsin yüzünü de şeytan görsün, ölsem mezarıma gelmesin. Bir de gelmesin de gelmesin, bir daha geri gelmesin. Gitsin yüzünü de şeytan görsün, ne ölüme ne dirime gelmesin. Ay maşallah. Zeba sen İfa'ya gönderek, biz hele burada... İbo da işlesin. Vefasızsın, sen vefasız, sen vefasız. Thank you.
gəl, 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 könül. Tək. Sağ ol, eləyə bilərsiniz. İnanıram. Bayaqdan Aytəkin xanım deyir ki, könül, bacara bilirsən. Amma bacardım, əziz tamaşaçılar. Bu dəfə yaxşı bacardım. Qonaqlarımız da yeyəndən sonra qiymət verəcəklər. Əziz tamaşaçılar, istəyirəm bu salatı hazırlaya-hazırlaya sizlər üçün bir mahnı ifa edeyim. Aylı gecə sərin külək göyçəmən, dört yanımız ətir saçır yasəmən. Aylı gecə sərin külək göyçəmən, dört yanımız ətir saçır yasəmən. Ancaq məni heyrətlərə qərq edən, ancaq məni heyrətlərə qərq edən. Nə çəməndir, nə çiçəkdir, nə çəməndir, nə çiçəkdir. Sən, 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 ayarım. Sən, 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 bircə dənə sən. Sən, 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 ayarım. Sən, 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 bircə dənə sən. Çox gözəl bir günə təsadüf etdi. Bu günləri bizim qonaqlarımız, bizim bağda. Musiqiçilərimizi salamlayırıq. Başda Afiq müəllim olmaqla hər zaman bizimlə bərabərdilər. Bir halda ki, Tacir müəllim buradadır, Zeyma buradadır, Könül buradadır. İnanıram ki, bolluca canlı ifalar səslənəcək. Xoş oldu. Biz bayaqları söhbət əsnasında bildik ki, deyim, Tacir müəllimin 24-ü doğum günü olub, 27-si Şahmalının, 28-i də ömrün. Dedim, nə yaxşı, elə biz bağda bu özəl günü qeyd eləyirik. Hər birinizi salamlayırıq, xoş gəlmişsiniz. Zemfira maşallah az-az olur Bakıda. Əli, nə vaxt baxırsan, yoxdur. Tacir müəllim də olsun. Ya, Tacir müəllim artıq 2 aydır da. Mən uzun müddətdir Bakıdadır, mən tədbirlərini görürüm. Yox, gedir gəlir. Olmaz, bir ay anca olar. Aha, yenə gedir, xəbərim var. İnşallah, sağ olun. Allah yaxşı, hər birinizə uğurlar. Gözlərə də uğurlar. Deyirəm ki, bir halda ki, bağdayıq. Gözəl, səmimi bir, necə deyək, insanlarla bir yerdəyik. Gözəl bir canlı musiqi ilə də başlayaq, hə? Necə məsləhətdir? İnşallah. Mənim gözüm üstə, problem yoxdur. Sən oxu istəyirsən. Yox, fərq etmir, Tacir müəllim. Başlayaq, buyurun. Bu günləri istəyirəm sizə Akif İslamzadənin, mənim gözəl qardaşımın repertuarından bir gözəl musiqini sizlərə ərmağan eləyəm, daha doğrusu tamaşaçılarınıza ərmağan eləyəm. Böyük məmnuniyyətlə, amma çox xahiş edirəm, birazdan bir yerdə gözəl bir ifa. Qoşlarıq. Mütləq üçünüz qoşlarıq. Buyurun. Mənə bircə kəlmənlə can söyləsəydin, o bircə kəlmənə min can verərdin. Ömür olan efirdə imkan vermir, Emir danışaq. Zeyma, de görüm, sən o toyuğuna daş atanlara necə cavab verirsən? Daş atan qayıdır özünə tərəfdə. Atamın oxuyanda mikrofonun tutuşlarına baxıram, yəni hərəkətlərinə baxıram. Yəni uşaqlıqdan gözüm açandan nə görürəm, onu götürməyə çalışıram. Düşəndə türrey dilbər xəyalə axşamlar, məhəbbət əhli düşər min bəlayə axşamlar. Verilişlərdə oxumağı üstün ifirirəm. Danışmaqla çox aramı yoxdur. Sevgidə Tacir müəllim, nəsə kebab elə bir yanı bağlı. Şahmalı, gəl bu açarı sənə təqdim edeyim. Bir həftə. Dostları çağırırsan, istirahat edirsən. Mənə bircə kəlmənlə can söyləsəydin, o bircə kəlmənlə min can verərdin.
Ömür olan efirde imkan vermir. Emir danışan. Cemal, de görmək, sən o toyğuna daş atanlara necə cavab verirsən? Daş atan qayıdır özünə tərəfdə. Atamın oxuyanda mikrofonun tutuşlarına baxıram, yəni hərəkətlərinə baxıram. Yəni uşaqlıqdan gözüm açandan nə görürəm, onu götürməyə çalışıram. Düşəndə türrəy dilbər xəyalə axşamlar, məhəbbət əhli düşər min bəlayə axşamlar. Verilişlərdə oxumağa üstünlük verirəm. Danışmaqla çox aramı yoxdur. Tacir mənim nəsə kebab elə bir yanı bağlı. Şahmalı, gəl bu açarı sənə təqdim edeyim. Bir həftə. Dostları çağırırsan, istirahat edirsən. Mənə bircə kəlmənlə can söyləsəydin. O bircə kəlmənə min can verərdim. Ömrümü, günümü dərd eyləsəydin ömrümü, günümü qurban verərdin ömrümü, günümü dərd eyləsəydin ömrümü. Derman verirdin, ezdirdim ben seni sadakatimle. Kovdum hasretimle, musibetimle. Uzun hicranın bir salım üşül damdağa. Rastgele biz görüşmedik, mahpusum. Şül dağdağa rast gələn biz görüşmərik.
Yağmur yağmur, yarım gözle yirmeni.
çok sağ olun Tacir müəllim. Deyirəm ki, bağın da havasını bilmək olmur. Bayaq gün çıxmışdı. Elə dedim ki, yağış yağmasın. Baxmayaraq ki, yaz fəslidir, amma gah isti olur, gah soyuq olur. O deyir, gərək bağın havasını tuta biləsən. Bu günləri inanıram ki, bizim qonaqlarımız bu havaya uyğun, bu hava yaradacaqlar. İki gözəl fəsil var. Biri payızdır. Düzdür, öbür fəsillərdə gözəldir, amma mənim üçün, mən öz fikrim deyirəm. Bir də yazdır. Bir payızın əvvəl ayı, bir də yazın axırıncı may ayıdır. İstilər də, Tacir müəllim, sərin havaları. İndi nə soyuqdur, nə sərin, nə istidir də, çox gözəldir. Bu günləri bizim abu hava da gözəldir. Şahmal belə, Tacir müəllim ifa edir, Şahmal baxır. Yəqin ki, Tacir müəllimin sənətindən yararlanırsan, bəhrələnirsən. Sənətkar evinin içində oturur. Həqiqətən, çünki mən hər zaman eşitmişəm ki, həmişə deyirlər ki, o Tacir Şahmaloğlu xəttində oxuyur, onun bir məktəb kimi hər kəs istifadə edir. Yəqin sən də daha bu işin evin içindəsən, yox? Səhərdən atamın oxuyanda mikrofonun tutuşlarına baxıram, yəni hərəkətlərinə baxıram. Yəni uşaqlıqdan, gözüm açandan nə görürəm, onu götürməyə çalışıram. Çalışıram ki, nəticə çıxardım. Bizim bu səhnədə olan bir çox tanınmış ifaçılarımız elə Tacir müəllimin məktəbini öyrənib gəliblər də. Tacir həqiqətən məktəbdir. Yəni, Tacirin ifası məktəb olub. Bir neçə sənətçi dostlarımız da ki, ondan yaxşı mənada yararlanırlar, amma Tacir deyirlər də. Məsələ budur. Zeyma, de görmək, sən o toyuğuna daş atanlara necə cavab verirsən sən? Mənim ümumiyyətlə toyuğum yoxdur daş atsınlar. İkincisi də ki, yəni daş atan qayıdır özünə tərəfdə. İndi Zeyfira danışır. Mən xatırlamıram da, biz də artıq bu illərdir, bu necə deyim, sənət insanlarından münasibətdəyik. Düşünürəm ki, heç Zeymanın qalmaqal elədiyi insan dedi, yox. Fikirləşirəm ki, heç görməmişəm mən Zeymanın adı olsa söhbətdə hallandı. Meydan bu da şeytandı. Gəl sənət burada nümayiş edir, mən qalmaqalı nə üçün eləyim? Sənətin olmaya və yaxud nəsə bacarığın olmaya, istedadın doğuluşdan olmaya, o məcburi oxuyanlar aiddir də. Onlar gəlirlər artıq o qalmaqalına, nəsə gündəmdə olmaq məqsədi ilə. Tacir mənim illərin sənətkardır, bilər peşəkardır. Yəni ki, o məqsədlərlə bu bəzi qalmaqal, amma mənim valla həyatımda, yəni mənim bütün sənət dostlarıma böyük hürmətim var. Sənətini sevən, sənətdə öz sözünü deyən Azərbaycanın musiqiçiləri, müğənniləri hər zaman mənim gözüm üstə yerləri var. Çünki sənətçi sənətçidir. Bəli. Birdən mənə zəng olunur. Birdən yox, çox, yəni əksər hallarda zəng olunur. Tacir müəllim, bəs eşitmişik filan şey filandı, filan şey filandı. İnan ki, yəni köz buradadır ha. Bir dənə onun üstünə benzin lazımdır ki, atsın, yansın, dünya dağılsın. Deyirəm ki, yox, yanlış bilirsiniz. Yəni, mənə o qalmaqa lazım deyil. Əlbəttə ki. Mən sənətimlə sözümü demişəm, elə Zeyma xanım özü də sənətilə sözünü deyib. Yəni, sənətkar sənəti ilə danışmalıdır, sənəti ilə sözünü deməlidir. Heç bir kəlimə də bir adama söz deməyən sənətkara layiq deyil. Sənətinlə, sözündən göstər özünü, onu bəs eləyəcək ona. Arada canlılar açırdınız amma Tacir müəllim. Arada yox, açıram canlı. Bir müddət yox. Sözünüzü deyirdiniz canlı. Yolun azanlar olur da, qaytarın yolunu, hər başından qaytarın ki, abala. Onu da yerə də baxmışsınızsa, yəni mən tövsiyə vermişəm ki, yəni sən başqa şeyə yönəlirsən, sən sənətə yönəl, get sənət örgən. Sən deyirsən ki, məni şeyir, məni tanıyırlar, məni sevən sevir. Amma könül sən də çox sakitsən, çox neytralsan. Bu sənətdə, necə deyim, nəs eləmək lazımdır? Yəni, çox vaxt verilişlərdə oxumağa üstünlük verirəm. Danışmaqla çox aramı yoxdur. Ona görə sənətkarlarımız danışır, mən də qulaq asıram, dinləyirəm. Amma bu günləri mütləq Tacir müəllimdən o mahnının duyeti səsləndirərsən. Çünki o gün Ələmdən bir yerdə oxudurlar. Tacir müəllimin ifasında sevmişəm o mahnını, əzli mahnısını. O gün də bir Ələmlə oxuduq verilişdə. O gün fürsətdir ki, Tacir müəllimdən bir yerdə ifa edəsin. Dinləyirəm Zeyma xanımı, hər kisinin böyük hörməti var. Sağ olun, sağ olun. Var olasınız. Zeyma, bəlkə sənin canlı ifanı işidir, hə? Nə olar, elə istən hamımız oxuyalım. Aha, bir yerdə. Oxuyaq, hə. Gəlsin onda, buyur. İlk dəfə görmüşəm Səni mən çay üstə Ötdücə nəğməmi
Şu gezellerde ya, ya, ya.
yapıştır muğamatım, əcəbdir şox gəzəllərdən. Gəzəllər iftlaq eylər qara gözlü gözəllərdən. Gözəllər imtina etməz bu sevdaya dözənlərdən. Həmişə şad olur dillər tacir muğamat oxuyan yerdə. Xüsusən zəvq alır arif muğamat var olan yerdə. Həsrətimlə gecə gündüz şölə çəkib yanıram mən. Həsrətimlə gecə gündüz şölə çəkib yanıram mən.
çok sağ olun, teşekkür ederim, var olun. Ekspromptu da bu. Seher seher, canlı ifalar. Var olun, çok sağ olun. Ele yerine düşür bir haldaki böyle. Taci Bey, Şahmalı'ya adeten hansı məsləhətləri verirsiniz? Bak, o deyir, deysen ki, oğlum bunu kulağına sırğa elə, her zaman bak bunu bil. Yani bu yaradıcılık baxımından, sənət baxımından. Mənə də ver. Mən ən başlıca Şahmalı demişəm ki, qeyrətini, namusunu, mənliyini qorun. İki üçün əsas budur. Bundan sonra yəni sənət işləridir, başqa bir şeylərdir. Ən azı böyüyün, kiçin yerini saxlamaqdır. Şükür Allah, Şahmalı da o mövzu çıxdı. Artıq. Çünki o illər uzunu mən ona verdiyim tövsiyələrin bəhrəsini indi görürəm. Dostlarımla, yaxın yoldaşlarımla görüşürəm. Mənə deyilə ki, halal olsun Şahmalı. Gözəl oğlandı, oturuşum bilir, duruşum. Mənə də bu lazımdır. Hə, mən elə bil, vaxtında dediyim işləri büyükü gündə Şahmalı elə bil, onu icra eləyir. Bu da mənə gəlir çatır. Hə, Şahmalı. Bəli. Bax, ən çox tacir mənim hansı məsləhətini heç vaxt unutmursan. Hər zaman, yəni, o fikrindədir, ağlındadır. Çox məsləhətlər var. Biz həmişə rayona, mən yadıma düşür ki, biz rayona toylara gedəndə, burdan rayona, rayondan da bura ancaq məni, yəni, Pişirirəm. Yaxşı mənada. Heç olur sizin o münasibətiniz olmadığı insanları Şahmalıya da yansıdırsınız ki. Əlbəttə ki, indi səhvsiz olsa insan olmaz. Səhvsiz bir Allahdır. Yüzə Allahın bir səhvsiz. Amma məsələn, mən səhv elədiyim məsəl üçün şeyləri ona tövsiyə edirəm ki, bax, mən səhv eləmişəm, ziyan qazanmışam və ziyanım olubdur. Sən eləmə. Yəni, bunlar hamısı, yəni, böyüklər niyə görə həmişə kisiklərə tövsiyə edir? Çünki böyüklər o yolu gedir. Gedir, görür. O yolları biz görmüşük. Başımız daşa da dəyib, yıxılmışıq da, durmuşuq da, udmuşuq da. Amma hansı yerdə ki bizim ziyanımız olub, hansı yerdə ki biz o zərər çəkmişik, o zərərə tərəflərini bunlara deyirik ki, siz çəkməyin. Biz gedib gəlmişik, görmüşük. Zeymo, sən çox möhkəm qadınsan, yəni. Necə deyim, o deri ayağı üstündə dayanmağı bacaran, həqiqətən, çox güclü sən, maşallah. Çox sağ ol. Həqiqətən, mən hər zaman deyirəm, çox zəhmətkeş bir xanımdır. Mən diqqət edirəm ki, bir dəqiqə dayanmır. Ya elşənliyi, ya yeni fotosesiyalar eləyir, ya yeni klip çəkdirəcək, yeni maşallah mahnılar tez-tez, məsələn, ərsiyə gətirirsən. Bu gücü hardan alırsan? Sənətçilər, yəni sənətkarlar, ümumiyyətlə bu sferada olan insanlar həmişə çalışmalıdır ki, xalqın önündə olanda yaxşı işlər təqdim eləsin. Ona görə də bu nöqtəyi nəzərdən biz də çalışırıq ki, xalqımızın zövqünü oxşayaq. Klip təqdim eləməsəm də mən evdə dayanan adam deyiləm. Çünki sevirəm işlərimi icra eləyəm, sənətimlə məşğul olan musiqilər, mahnılar və yaxud məşqlər və yaxud hansısa bir toy, elçənliyi fərq etməz, konsertlər. Yəni belə, işini sevən insan daima çalışmalıdır. Allah həmişə səni belə gücdə eləsin, inşallah gücü versin. İndi könlünə deyəcəm, maşallah 2013-cü il muğam müsabiqəsi, hamı tanıdı, gözəl səsi var, könlünün istedadı var. Maşallah olsun. Amma elə bil ki, könül, biraz daha çox işləməlisən. Məsələn, özünə məxsus mahnılar yazdırmalısan, ifa etməlisən. Yəni, məncə bu vacibdir. Əlbət ki. Amma sən biraz nəsə elə bil. Yox, bəyək ifa elədiyim. Mahnı, yeni mahnımdır mənim. Yaxşı ki, varım sən. Yavaş-yavaş mən də başlayıram özümü şəxsi. Gelimsən, amma yaxşı ki, elə. Yaxşı ki, varım sən. Yaxşı ki, var. Çünki doğrudan da, yəni sən, maşallah olsun da, indi Zeyma da mənim sözümü təsdiqləyəm. Verib də Allah-u Teala verib. Əlbəttə, səhsiz gedir. Onu istifadə eləmək lazımdır. İstifadə eləmək lazımdır. Yaxşı mahnılar yazdır. Sonra adam fikirə şəkə, kəş, bax, bunu da oxuyaydım, bax, bunu da oxuyaydım. Bəli, bəli, zaman gedir. Zaman gedir. Amma bəzi gənclər var ki, mən diqqət edirəm, bizim bu köhnə mahnılarımız var, məsələn, bizim mərhum sənətkarımız Məhəmməd Bağırın, Məhəbbət Kazımovun, bəli, mahnıları var ki, yeni onlara nəfəs verirlər, ifa edirlər, çox, yəni, tanınır. Məhəmməd Bağır Bağırzadır, rəhmət. Allah rəhmət. Axşamlar. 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 Axşam olmasa da, Şahmalı, səndən bir özünə məxsus bir ifa eşidək, hə? Səhər, səhər. Bəlkə axşamları oxuya. Hə, olsun, nə deyirik, səhər, səhər, axşamlar gəlsin. Buyur. Axşamlar, axşamlar, şam yanar. Axşamlar, axşamlar, şam yanar. Thank you.
akşamlar, akşamlar. Çok sağ ol, Şahmalı. Demek bayaqdan ömür diqqət edirsiniz, gedir, gəlir. Şahmalı ifa edən kimi gəldi, əyləşdi və hamıya işarə edir ki, əl çalın. Əl çalar. Amma arada bir belə də elədi. Tacı məm, bəs ömürdə hiss eləmişsiniz o istedadı, yoxsa hələ... Belə ritmə qoşulmağından bir ritmi var, əsas ritmidir. Ritmi varsa hər şey olacaq. İnşallah. Ömür, bayaq mən bir məqam gözümdən yayınmadı. Əlindən öpür, atasının başını üstə qoyur, hə? Hə, belə... Gəl göstər, görüm, onu necə eləyirdin. Atanın əlindən öp, başına qoy. Aha. Atanın əlindən öp. Yox. Əl dolu idi, ona görə. Öyrətmişsiniz, yoxsa bu öz eləyir? Allah yox, öz eləyir. Bir de görürəm ki, durduq yerdə başqa əlindən öpməyə. Sevəliyir adam. Hə, çox mehribandı. Yox, bura yer yox. Ya buradan keç. Buradan yer yox. Buradan getmək olmaz. Ya buradan. Ay, nə gözəl. A, bu hava gözəldi. Var olun, oradan. Hava da gözəldi. Əslində sərindi. Yəni, keçdim mi? Bayaqdan yavaş-yavaş yıxarsan oradan. Bizi peşman eləmə. Taci Məmin, o kebabın iyisi gəlir, ha. Bəh-bəh. Mütləq onun tadına baxarım. Burası onu bizə yemək lazımdır. Hər şey hazırdır. Sen olsa bugünləri canını yaxşı bitirdin, ha. Niyə? Alçaları gətirdin. Hər dəfə gələndə mən işlədirsən də. Keçən sən nə hazırlamışdın ki? Nə bilim, yemək hazırladıq, nə edək? Bugünləri bağımızın alçalarından biraz dəribdir. Amma kön qəşək salat hazırlayıb, birazdan dadına baxarıq kebabla onun. Bəlkə elə, bax o Tacir müəllimdən könlün ifasını eşidək, sonra gedək o kebabın dadına da baxaq, hə? Canlı ifa edəcəksiniz. Çoxdan da mənə deyir ki, o əzizim müəllim deyir, onları bir yedə oxuyor, bilmiyorum. Bəlkə onu diyet kimi yazdırasınız. Da bir yerdə səhnəni paylaşırıq deyə, deyir ki, müəllim, bək elə bıraxalaq onu. Yəni, həmin məşq kimi, həmin dilim, həmin gözüm üstə. Məmuniyyətlə, yer istəyirsən onu oxuyaq. Ömür olan efirdə imkan vermir, Ömür danışa. Amma, Gönül, əslində fürsətdən istifadə edib, Tacir müəllimdən bir yerdə o duet ifa eləsən, əl olar. Məncə, belə fürsətləri qaçırtma, hə, yox, sen bax? Bəli, mütləq. Valla. Gəl, neşidək canlı-canlı. Tacir müəllim, nəsə kebab elə bir yanı bax. Şahmalı, gəl bu açarı sənə təqdim edeyim. Bir həftə. Dostları çağırırsan, istirahat edirsən. Tacir müəllim, nəsə kebab elə bir yanı bax. Şahmalı, gəl bu açarı sənə təqdim edeyim. Bir həftə. Dostları çağırırsan, istirahat edirsən. Seni gördüm, sanki ömren yaz geldi. Bir hasretle yüreğimiz köklendi. Seni gördüm, sanki ömren yaz geldi. Bir hasretle yüreğimiz köklendi. Ne içerinde bu bakışlar kövren. Çinildi bu bakışlar köreldi. Ne sen bildin, ne ben bildim ezizim. Talih bizi yaman yerden sınandı. Eşkimizin nefes sındı, kalandı. Sevgiden kimler kimi kınadı. Ne sen bildin, ne ben bildim.
Esrelden gölgümü çevreldi. Seni güldüm sanki ömren yaz geldi. Bir hesretten yüreğim Kebap elə bir yanı bağa öz aramızda, yoxsa belə görsənim. Yüngül belə yüngül. Mən üstündən getdim oxumağa, bax o arada. Hə, kebabı yandırmalı. Bir dadına baxın, görək, görək. Allah, görək. Sən ya. Yanmamış tərəfindən götürürsən deyəsən. Mən də bunu götürəcəm. İbo kimi. Yanmamış tərəfi qalxın. Bu ciyər idi. Hə, necədir? Dadlı. Deyirəm ki, öz-özümə fikirləşirəm ki, açarı kimə verim. Sonra da düşünürəm ki, Zemfira deyir ki, gedirəm Moskvaya. Hə. Tacir müəllim deyir, gedirəm Moskvaya. Şahmal, sən haralarda sən? Mən buralardayım. Hə? Necədir Zima? Ay, oğlum. Çox qəşəngdir. Qəşəngdir. Mən heç baxmamışam dadına. Görürüm. Mən bunu qatmaraq kimi eləmək. Əladır. Burada ürək də vardı, nə olur? Ürək də, ürəyin də dadın. Şahmalı, gəl bu açarı sənə təqdim edeyim. Bir həftə. Bağda. Temolda. Bağlandı. Bağdı. Dostları çağırırsan, istirahət eləyirsən. Temol papa da yoxdur, ata da yoxdur. Ömrü də götür, yox, ömür lazım deyil. Ömür ömrün çürüdər bunun. Çox sağ olun, var olun. Hər birinizə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bunu rəyimin başına qoyuram. Hə, düz eləyirsən. Haqqın yolundasan. Hər birinizə təşəkkür edirəm. Tacir müəllim, çox sağ olun. Zefira, çox sağ ol. Könül, çox sağ ol. Şahmalı. İbo, sən də sağ ol. Mən dedim ki, mütləq İbrahimi də gətir Zemfiraya. Çünki maşallah, maşallah, dilli dilavər oğlandı. Hə, görürsən, mənsiz heç nə olmaz. Hər birinizə təşəkkür edirəm, biz var olun, çox sağ olun. Bugünlər çalışdıq ki, bizi izləyən dəyərli tamaşaçılara gözəl abu havalı bağ havası təqdim edək. Gözəl musiqilər səsləndi sayənizdə. Hər birinizə təşəkkür edirəm. Və növbəti bağ havasında görüşənə dək deyirəm. İnşallah dostlarla bir yerdə.
Size de yaxşı yol, uğurlu yollar, bol tədbirlər hər birinizə. Sağ olun, teşekkür ederim. Sağ olun.